müəlliflik hüququnun qorunması məqsədi ilə qeyd etmək istəyirəm ki, baxacağımız testlər TGDK Riyaziyyat Test Toplusu kitabından götürülmüşdür. Və burada gördüyünüz nömrələr kitabda olan nömrələrdir. Test 1. 38.050 ədədində neçə yüzlük var? Bu tip testləri həll etmək üçün yüzdə olan sıfırların sayı qədər sağ tərəfdən rəqəm atmaq lazımdır. Yəni, neçə yüzlük var dediyinə görə, yüzdə də 2 sıfır olduğuna görə, verilmiş ədədin sağdan 2 rəqəmini silirik və cavab olur 380, yəni Y variantı. 38.050 ədədində neçə onluq var desəydi, onda sondakı sıfırı, neçə minlik desəydi, onda mində 3 dənə sıfır olduğuna görə son 3 rəqəmi atmaq lazım olardı. Təklik dedikdə isə ədədi olduğu kimi saxlayırıq. Təklikdə sıfır olmadığına görə elə cavab 38.050 olacaq. Belə, növbəti testimiz 57 nömrəli testdir. N bərabərdir 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, 4, 5, 6, 7, 8, 9 vurulsun, 10. Üstəgəl 1 ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. Bu tip misalları başa düşmək üçün 1 vurulsun, 2 vurulsun, 3 vurulsun, nöqtələr vurulsun, 10, üstəgəl 1 bölünsün, 15 yazaq. Sonra kəsir parçalayıram. Birinci kəsir 15 aşağıda. 1, 2, 3, 4, 5, 10, üstəgəl 1 bölünsün, 15. Birinci kəsirə diqqət etsək, 3 vur 5, 15 edir, elə 3 və 5 ilə aşağıdakı 15 ixtisar gedir və burada tam ədəd alınır. Yəni, bu ədəd, bu kəsrin qiyməti tam ədəddir. İkinci kəsirdən isə qalıq 1 qalacaq. Yəni, birinci kəsrimiz tam ədəd olduğuna görə, ikinci kəsirdə surətdə gördüyünüz ədəd qalıq olacaq. Yəni, qalıq 1-ə bərabərdir. Cavab A. Keçirik növbət testimizə. Bu, 64 nömrəli testdir. Natural ədədi 21-ə böldükdə qalıqda 16 alınır. Bu ədədi 7-yə böldükdə alınan qalığı tapın. Əvvəlcə, hər hansı n natural ədədini 21-ə bölürük və qalıqda 16 alınır. Tutaq ki, A düşür. Buradan n bərabərdir 21 vurulsun A plus 16 yaza bilərik. Bu ədədin 7-yə bölünməsindən alınan qalığı tapmaq üçün kəsri 7-yə bölmək lazımdır. Bərabərdir. Kəsri parçalasaq 7, 21A, üstəgəl 16 bölünsün 7. Bərabərdir. Birinci kəsir 7-yə tam bölünəcək, yəni burada kəsir yoxdur. Onda təkcə ikinci kəsirə baxmaq kifayətdir. İkinci kəsirdən görünür ki, 16 bölünsün 7, 2 və qalığımız da 2 olacaq. Cavab C variantı. Davam edirik. Test nömrə 112. 147.776 vurulsun. 147.773 hasilinin 7-yə bölünməsindən alınan qalığı tapın. Hər iki ədədə nəzər salsaq, alt-alta bölməni fikirləşsək, 14 7-yə bölünür. 2 dəfə 7 bölünür, 7 bölünür, 7 bölünür və buradan qalıq 6 olacaq. İkinci ədədə də baxırıq, 14, 7-yə böləndə 2, 7, 1 dəfə, 1 dəfə, 1 dəfə və buradan da 3 qalır. Ortada işarə vurma olduğuna görə 6 vurulsun 3-dən 18 alırıq. Aldığımız bu 18-i 7-yə böləndə 2, qalıqda da 4 alınacaq. Deməli, bizim cavabımız 4, C variantı olmalıdır. Növbədə olan testimiz isə 113 nömrəli testdir. 284.443 vurulsun 284.447 hasilinin 4-ə bölünməsindən alınan qalığı tapın. Bu misalı həll etmək üçün 4-ə bölünmə əlamətini istifadə edək. 4-ə bölünmə əlaməti ədədin son 2 rəqəmi ilə bağlı idi. 43 və 47. 43-ü 4-ə böləndə qalığımız burada 3 olacaq. 47-ni 4-ə böləndə 44-də 11 dəfə. Buradan da qalığımız 3 olacaq. 3 vur 3-dən ortada işarə vurmadı. Biz 9 alırıq. 9-un 4-ə bölünməsi nəticəsində isə 2 və qalıqda da 1 alınır. Deməli, cavabımız A olacaq. Sonrakı testimiz 130 nömrəli testdir. Həm 40-a, həm də
15-ə bölündükdə qalıqda 3 alınan ən kiçik çox rəqəm natural ədədi tapın. Həm 40-a, həm də 15-ə. Bu testi həll etmək üçün əvvəlcə əkob 40-15-i hesablayaq. Vuruqlara ayırmadan sadə şəkildə görə bilərik ki, 120 ədədi həm 40-a bölünür, həm də 15-ə. Ancaq bizdən istənilən ədəd elə bir ədəddir ki, həmin ədədi 40-a da böləndə qalıqda 3 alınsın, 15-ə də böləndə. Deməli, biz aldığımız bu 120-nin üzərinə 3 əlavə etməliyik və nəticədə 123 ədədini almış olarıq. Həqiqətən də 123-ü 40-a böldükdə qalıqda 3, 15-ə böldükdə yenə də qalıqda 3 alınır. Bu testimizin də cavabı Y variantı oldu və sonrakı testimizə baxırıq. Bu 140 nömrəli testdir. 62 oğlan və 93 qız idman yarışında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komandada neçə qız var? Əvvəlcə, baxaq görək, 62 oğlanı və 93 qızı hansı ədədə bölmək olar? Yəni, biz əvvəlcə komandaların sayını tapmağa çalışaq. 62 və 93 hər ikisi 31-ə bölünür. 62 bölünsün 31, 2, 93 bölünsün 31, 3. Deməli, 62 oğlan və 93 qızdan tərkibləri eyni sayda olan 31 komanda yaratmaq olar ki, hər komandanın tərkibində 3 qız, 2 oğlan olacaq. Bizdən qızların sayını soruşduğuna görə cavabımız Y variantı olur. Növbədə test 142-dir. 3 ardıcıl tək natural ədədin cəmi 81-dir. Bu ədədlərdən ən böyüyünü tapın. Ümumi şəkildə yadda saxlamaq lazımdır ki, cüt natural ədədi yazmaq üçün 2n, tək natural ədədi yazmaq üçün isə 2n plus 1 yazılışından, üsulundan istifadə edilir. 3 ardıcıl tək natural ədədin cəmi 81-dir. Biz bu ədədlərdən birini 2n plus 1, digərini 2n minus 1 və üçüncünü 2n plus 3 kimi göstərə bilərik. Ədədləri topladıqda isə 6n birlər gedər, üstə gəl 3, bərabər 81 yaza bilərik. Buradan 6n bərabərdir 78 və n bərabərdir 13 alarıq. Ədədlərdən böyüyünü istədiyinə görə ən böyük ədəd 2n plus 3-dür. 2 vurulsun 13 üstə gəl 3, o da bərabərdir 26 üstə gəl 3, 29. Cavabımız A variantı olacaq. 2n və 2n plus 1 yazılışlar çox vacibdir. Ona görə bunu ümumi şəkildə yadda saxlayın. Cüt ədəd deyirsə onu 2n kimi, tək ədəd deyirsə 2n plus 1 kimi göstəririk. Baxaq görək növbədə hansı testimiz var. Bu 144 nömrəli testdir. Bölünəni 4 dəfə azaltdıqda böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Bu yazılışı A bölünsün B bərabərdir C şəklində yazaq. Yadda saxlamaq lazımdır ki, A və C düz mütənasib, B və C isə tərs mütənasibdir. Yəni, A-nı neçə dəfə artırsaq, C də o qədər artacaq. Və əksinə, B-ni nə qədər artırsaq, C o qədər azalacaq. İndi keçək şərtimizə. Bölünəni, yəni A-nı 4 dəfə azaltdıqda, A-nı 4 dəfə azaldırıq, başqa bir sözlə 4-də 1-ə vururuq. C, A ilə düz mütənasib olduğuna görə, C də 4 dəfə azalacaq. Böləni, yəni B-ni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın? Yəni, burada sonda 3C alınmalıdır. Qismət 3 dəfə artmalıdır. Aydın məsələdir ki, 4-də 1C-ni 12-yə vurmaq lazımdır ki, ixtisar gedəndən sonra 3C qalsın. C-nin 12 dəfə artması üçün B-ni 12 dəfə azaltmaq lazımdır. Əvvəl də qeyd etdiyimiz kimi, B və C tərs mütənasibdir. Əgər biz B-ni 12 dəfə azaltsaq, C, B ilə tərs mütənasib olduğuna görə 12 dəfə artacaq və 4-də 1 azalmışdı. Vurulsun 12 ixtisar 7, 3C-ni
almış olarıq. Cavab E variantı. Keçək növbət testimizə. Bu test 157-dir. Bir məntəqədən müxtəlif marşrutla eyni zamanda 2 avtobus yola düşdü. Birinci avtobus bu məntəqəyə 40 dəqiqədən bir, ikinci avtobus 30 dəqiqədən bir qayıdır. Hansı ən qısa müddətdə onların hər ikisi çıxdıqları məntəqədə olarlar, yəni görüşərlər. Bu məsələni hesablamaq üçün 30 və 40-ın əkobunu tapmaq lazımdır. Yəni, bizə elə ən kiçik ədəd lazımdır ki, həmin ədəd həm 30-a, həm də 40-a bölünsün. Aydın məsələdir ki, axtardığımız ədəd 120-yə bərabərdir. Həqiqətən də görərik ki, 120 dəqiqə sonra birinci avtobus 3 dövr edərək başladığı yerə qayıdacaq, ikinci avtobus isə 4 dövr edəcək və o da başladığı yerdə olacaq. Cavabımız E variantı. Test 159. 2 natural ədədin cəmi 474-dür. Bu ədədlərdən birinin axırıncı rəqəmi 1-dir. Əgər bu rəqəmi pozsaq, ikinci ədəd alınar. Bu ədədlərin fərqini tapın. Birinci rəqəmimiz 3 rəqəmlidir. A, B və axırı 1 ilə qutarır. Onlardan birinin axırıncı rəqəmi 1-dir. 3 rəqəmlə ədədimizi AB 1 kimi yazaq. Əgər bu rəqəmi pozsaq, yəni 1-i pozsaq, ikinci ədəd alınar. Deməli, ikinci ədədimiz də AB-dir. Və bunların hər ikisini topladıqda aldığımız ədəd 474-ə bərabərdir. Hər bir rəqəmi ayrı-ayrılıqda tapmaq və bunların fərqini hesablamaq lazımdır. 1 üstə gəl B bərabərdir 4. Aydındır ki, B 3-ə bərabərdir. B 3-ə bərabərdirsə, 3 üstə gəl A bərabərdir 7, demək A 4-dür. Burada 4-ü yazsaq, həqiqətən uyğunluğu görürük. Deməli, bizim ədədlərimizdən biri 431, digəri isə 43-dür. Ədədlərin fərqini hesabladıqda isə 388 alırıq. Cavab D variantı. Test 171. Bu, ulduzlu sualdır, yəni çətin tipli testlərdən sayılır. Gördüyünüz kimi, 3 rəqəmli ədədi 4, Y, Z, 2 rəqəmli ədədə X, Z-ə vurulub və 7344 alınıb. Biz isə X plus Y plus Z cəmini hesablamalıyıq. 3 rəqəmli ədədimiz 400 və yaxud 400-dən böyük bir ədəddir. Gəlin belə bir şey fikirləşək. Əgər biz 400 və yaxud 10-dan böyük bir ədədi 20 və yaxud daha böyük bir ədədə vursaq, 400 vuraq 20. 8000-dən böyük bir ədəd alınmalıdır. Deməli, XZ 2 rəqəmli ədədimiz 20-dən kiçikdir. 2 rəqəmli ədəd olduğuna görə bu 10 ilə 19 arasında olmalıdır. Burdan belə bir nəticəyə gələ bilərik ki, bizdə X 1-ə bərabərdir. İndi Z haqqında fikirləşməyə çalışaq. Z-in Z-ə vurulması nəticəsində 4 alınıb. Yəni, alınmış ədədin sonuncu rəqəmi 4-dür. Z 2 və yaxud 8 ola bilər. Əgər Z 2 olarsa, bu zaman X-ə ədədimiz 12 olmalıdır. Biz 400 və yaxud 400-dən böyük bir ədədi maksimum götürsək, 500-ü 12-yə vursaq, 6000 alınır ki, bizim əldə etdiyimiz ədəd 6000-dən böyükdür. Deməli, 12 deyil. Əgər 12 deyilsə, yerdə qalır bir ehtimal. Z 8-dir. Onda 4, Y, 8, vurulsun 18, bərabərdir 7344. Buradan 4, Y, 8, 3 rəqəmli ədədi bərabərdir 7344 bölünsün 18. O da bərabərdir 408 alarıq. Deməli, Z 8-ə, Y isə 0-ə bərabərdir. Biz X üstə gəl, Y üstə gəl, Z cəmini hesablamalıyıq. X 1, Y 0, Z 8 olduğuna görə cavabımız 9 olacaq. Yəni, D variantı. Keçdik növbəti testə. 7A minus 3-ün möhtərizə kvadratı ifadəsinin qiyməti tək ədəddir. A natural ədəddir. Aşağıdakıların hansı cüt ədəddir? 7A minus 3-ün kvadratı tək ədəddir. Aydın məsələdir ki,
tək ədədin kvadratı təkdir. Məsələn, 3 tək ədəddir. 3-ün kvadratı 9, o da tək ədəddir. Onda belə bir nəticəyə gələ bilərik ki, 3, 7a çıxılsın 3, özü də tək ədəddir. Tək ədəddən tək ədədi çıxanda cüt ədəd alınır. Məsələn, 9 çıxılsın 3. 9 təkdir, 3 də təkdir. 9-dan 3 çıxanda 6 alınır. Cüt ədəddən tək ədədi çıxdıqda isə tək ədəd alınır. Məsələn, 8 çıxılsın 3 bərabərdir 5. Deməli, 7A-dan tək ədədi çıxmışıq və tək ədəd almışıq. Bu deməkdir ki, 7A cütdür. 7 özü tək ədəddir. Tək ədədi cütə vurmaq lazımdır. Məsələn, 7-ni 2-yə vursaq, 14 eləyəcək, o cüt ədəddir. Tək ədədi cütə vurmaq lazımdır. Nəticə cüt olsun. Bu da o deməkdir ki, A cüt ədəddir. A-nın cüt ədədi olduğunu tapdıqdan sonra biz cavabları analiz edə bilərik. A cüt ədəddir. Misal üçün, A-nın yerinə 2 fikirləşə bilərsiniz. 2-nin kvadratı 4, üstəgəl 2, 6, üstəgəl 1, 7. A variantı tək ədəddir. 2-nin kvadratı 4, çıxılsın 1, 3. Bu da tək ədəddir. D variantına baxaq. S-ni axıra saxlayacağım. 2-nin kubu 8, üstəgəl 1, tək ədəd. 4A, 4 vurulsun 2, 8 çıxılsın 3, 5. Bu da tək ədəddir. 5 vur 2, 10, üstəgəl 2, 12, cüt ədəd. Deməli, cavabımız C-dir. Əgər bu üsul sizə çətin gəlirsə, onda daha fərqli bir üsuldan da istifadə edə bilərsiniz. Bunun üçün 7A minus 3 ifadəsində A-nın yerinə bir dəfə 1, bir dəfə 2 yazın. 7A çıxılsın 3-ün mötərizə kvadratında 1-i yazanda nəticə tək alınırsa, demək ki, A tək ədəddir. 2-ni yazanda nəticə tək alınırsa, demək ki, A cüt ədəddir. 7 vurulsun 1, 7 çıxılsın 3, 4. 4-ün kvadratı 16. 16 tək deyil, demək ki, A da tək deyil, A cütdür. Buradan sadə şəkildə görə bilərik ki, A cütdür. Sonra da indi etdiyimiz qaydaya əsasən 2-ni A-nın yerinə yazaraq cavabı asanlıqla tapa bilərsiniz. Növbədə olan sualımız 182-ci sualdır. 3-ə qalıqsız bölünən natural ədədləri 12-yə böldükdə alına bilən müxtəlif qalıqların cəmini tapın. 3-ə qalıqsız bölünən natural ədədləri 12-yə böldükdə qalığımız 0, 3, 6 və 9 ola bilər ki, bunların da cəmi 18-dir. Bəs bu misal tam şəkildə necə başa düşə bilərik? 3-ə qalıqsız bölünən ədədləri yazıram. 3, 6, 9, 12, 15, 18, 21, 24 və s. Bu ədədlərin hər biri 3-ə qalıqsız bölünür. İndi bu ədədləri 12-yə böldükdə baxaq görək qalıqda nə alınır. 3-ü 12-yə böləndə qalıqda 3. 6-nı böləndə qalıqda 6. 9-u 12-yə bölsək qalıqda 9. 12-ni 12-yə bölsək qalıq 0. 15-i 12-yə bölsək qalıq 3. 18-i 12-yə bölsək qalıq 6. 21-i 12-yə bölsək qalıq 9, 24-ü 12-yə bölsək, qalıq 0 və s. İndi qalıqların sıralanmasına fikir versək, 3, 6, 9, 0, yenə 3, 6, 9, 0 və bundan sonra da bu qayda ilə davam edəcək. Müxtəlif qalıqların cəmini soruşduğuna görə, burada müxtəlif mümkün qalıqlarımız 3, 6 və 9-dur. Bunların da cəmi bizə 18-i verir. Yəni cavabımız Y variantı olacaq. Növbədə 223 nömrəli testimiz var. A bərabərdir 6 üstü n plus 1 vurulsun 21 üstü n minus 1. Ədədinin müxtəlif sadə bölənlərinin sayı m-ə bərabərdirsə, A-nın natural bölənlərinin sayını tapın. Bu, açıq tipli sualdır və istifadə edəcəyimiz düstur aşağıda göstərilib. Bu düstur videonun əvvəlində haqqında danışdığım kitabda da qeyd olunmuşdur. İndi A bərabərdir 6 üstü n plus 1 vurulsun 21 üstü n minus 1 ifadəsini sadələşdirək. 6-nı 2 vurulsun 3 kimi göstərə bilərik. Qüvvətləri yazaq. N plus 1, n plus 1. 21-i 3 vurulsun 7 kimi göstərə bilərik. Qüvvətlər n minus 1, n minus 1. Bu ifadəni bir az da sadələşdirsək, 2 üstü n plus 1 vurulsun. Üçləri vuranda qüvvətlər toplanır, birlər islah edir və 3-ün üstü 2m alırıq. Vurulsun 7 üstü m minus 1. Gördüyünüz kimi A ədədinin sadə
bölənlərinin sayı 3 dənədir. Yəni A ədədinin sadə bölənləri 2, 3 və 7-dir. Bizə məsələnin şərti deyir ki, müxtəlif sadə bölənlərinin sayı M-ə bərabərdir. Yəni M bərabərdir 3-dür. Onda M-in yerinə burada 3 yazsaq, A bərabərdir 2-nin üstü 3 plus 1, yəni 4, vurulsun 3-ün üstü 2 vur 3, yəni 6, vurulsun 7-nin üstü 3 çıx 1, yəni 2 alarıq. A-nın natural bölənlərinin sayı isə gördüyünüz sol tərəfdəki düsturla hesablanır. Yəni hər hansı H mürəkkəb ədədi A üstü M, vurulsun B üstü N, vurulsun C üstü K şəklində göstərilə bilərsə, bizdə M, N, K-nın yerinə 4, 6, 2 dayanıb. Natural bölənlərinin sayı M plus 1 vurulsun, M plus 1 vurulsun, K plus 1 düsturu ilə hesablanır. Yəni 4 üstə gəl 1, vurulsun 6 üstə gəl 1, vurulsun 2 üstə gəl 1, bərabərdir. Buradan 5, buradan 7, 5 vur 7, 35 vurulsun 3, oradan da 105 cavabını alarıq. Beləliklə, 223 nömrəli testi də həll etmiş olduq. Bu, natural ədədlər mövzusundan baxacağımız sonuncu test idi. Hər birinizə uğurlar arzu edirəm. Növbəti video dərslərə qədər. Sağ olun.